Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Respublikaçı Alternativ Hərəkatının İdarə Heyətinin üzvü Erkin Qədirlidir. Erkin bəy, xoş gəlmisiniz. Xoş gördük. Erkin bəylə biz referendum, qarşıdan gələn referendum və bu referendumla bağlı real hərəkatının görəcəyi işlər barəsində danışacağıq. Əvvəlcə elə maraqlı olardı Erkin bəy. Konstitusiyaya nəzərdə tutulan dəyişikliklərlə bağlı referenduma keçirilməsinə və eləcə də konstitusiyadakı dəyişikliklərə münasibətiniz necədir? Real hərəkat olaraq buyurun. Ümumi olaraq mənfi. Biz bu dəyişikliklərə qarşıyıq. İki səbəbdən. Bir, sırf hüquqi. Ola bilsin, tamaşıçılar üçün darıxdırıcı olar. Amma əsasən də daha çox da siyasi. Çünki bu işlər belə görülür. İlin ortasında heç bir siyasi, ictimai və yaxud başqa ehtiyacın olduğunu izah etmədən, cəmiyyətlə, media ilə, parlamentlə məsləhətləşmədən, bu haqda heç ümumiyyətlə il ərzində ipucu belə vermədən bu qədər dəyişiklik təklif olunur və cəmiyyəti fakt qarşısına qoyulur. Əslində, bu cür proseslər, yəni anayasa, konstitusiya, bir toplum sözləşməsidir. Bu, bütün toplum burada iştirak eləməlidir. Post faktum yox ki, mən sizə təklif elədim, gedim, müzakirə eləyim, baxın filan. Elə olmur. Ondan daha öncədən cəmiyyətin xəbəri olur, media bu işdə cəmiyyəti məlumatlandırır, ekspertlər, maraqlı qruplar, parlamentdə fraksiyalar, bunlar hamısı iştirak etməlidir. Təbii ki, indi bizdə bunların heç birisi olmadığına görə vəziyyət gəlib bu hala çatırıb. Bununla belə mən hesab edirəm ki, konstitusiyanı belə dəyişmirlər. Üstəlik, qanunu da elə yazıblar ki, dəyişiklikləri müzakirə etmək üçün ağlabatan müddət də yoxdur. Hər şeyi 3 həftə ərzində görmək lazımdır. 2 aydan sonra zaten. Bütün bu hazırlıqları, bütün bu mənasız kağız gözüşləri, nə bilim, ikinci təşəbbüs qrupları, sonra imza toplamaları falan filan. Ondan sonra da daha 2 həftə qalır ya nəsə. Və yəni faktiki olaraq təkrar edirəm, cəmiyyətin maraq qrupları, onları təmsil edən siyasi qurumlar hamısı kənarda qalır. Media burada demək olar ki, heç bir rol oynamır. Və cəmiyyəti təklif edirlər ki, bu gələn anayasanı dəyişək. İndiyə qədər olan konstitusiya niyə işləyirdimi, işləmirdi, bunu heç demirlər. Nədən belə bir ehtiyac yarandı, bunu demirlər. Ən əsası da bu dəyişikliklərin müəllifi sayılan prezident özü heç nə demir. O danışmır, ümumiyyətcə cəmiyyətini, ümumiyyət saxlamır. Və nə qədər ki, prezident heç nə demir, bu dəyişikliklər izahsız qalır. Yəni, heç bir izahı yoxdur bunlar. Bütün mən qarışıq dəyişikliklərdən yazanlar ki və danışanlar ki var, bu izah deyil, bunlar şərtdir. İzahı ancaq müəllif verə bilər. Müəllif də susur, ona görə də belə bir parodik bir vəziyyət yaradır. İşləməyən bir konstitusiyaya daha bir neçə dəyişiklik təklif edirlər. Və cəmiyyətdə də bununla bağlı biz indi çalışırıq da, görüşürük, insanlarla danışırıq. Məlumat demək olar ki, yoxdur. Məhz bu məlumatsızlıq mı, yəni izah etmədiklərinə görə mi sizin münasibətiniz mənfi deyir ki, yəni nə baş verəcəyini bilmədiyinizə görə mi? Bu birincidir, bu birincidir. Elə bu elə birinci və yetərli əsasdır. Bundan sonrakılar artıq detallardır. Əncə, ön təməl şərtlə razılaşmırsansa, sən o detalları müzakirə etməyəsində heç vaxt sərf etməyin mənasızdır. Təməl şərtlər yanlışdır. Bütün cəmiyyəti fakt qarşısına qoyurlar. Sonra deyil ki, gəlin, öz aranızda, özdə, mənlə yox. Yəni, o prezidentin özü heç bir formada o müzakirədə iştirak etmir. Heç bir formada izah eləmir. Ona görə, bu təməl şərtlər yanlış olduğuna görə, onun detalları da təbii ki, konkret bir təsiri olmayacaq. Yəni, onun müzakirəsi ancaq nəzəri baxımdan maraqlı ola bilər. O da ki, ancaq hüquqşünaslar arasındadır. Yəni, bir çox fikirlər var, müxtəlif fikirlər var bununla bağlı və bunu islahat kimi qələmə verənlər də var. Bəlkə nələrsə yaxşılığa doğru dəyişə bilər İrkin bəy?
O bəlkəni prezident deməlidir də. Çıxsın desin ki, nə istəyir? Niyə ona 5 il azdır, 7 il istəyir? Niyə belə bir mənasız parlamenti buraxmaq istəyir? Niyə deyək ki, vitse prezidentləri təyin etmək istəyir? Haradan çıxdı bu ideya? Niyə bu şəkildə? Vitse prezident, indi birinci vitse prezident prezidentdən sonra ikinci adam prezidentə bir şey olarsa, səlahiyyətlərini icra edə bilməyəcəksə, birinci vitse prezident icra etməli olacaq. Amma birinci vitse prezidenti prezidenti özü təyin edəcək. Yəni, o xalq tərəfindən seçilməyən bir adam xalqın verdiyi hakimiyyəti gerçəkləşdirməli olacaq. Yəni, prezidentdən alacaq. Belə bir şey mi olar? Normal ölkələrdə, vitse prezident olan ölkələrdə, deyək ki, ABŞ-da, vitse prezident prezidentlə bir yerdə seçilir. Onlara cüt olaraq səs verildi. Və vitse prezidentin daimi işi olur. O, parlamentin yuxarı otağının sədridir, başqanıdır, senatın. O, daimi işi olur. Yalnız prezidentə nəsə olarsa, onu əvəz edəcək. Burada vitse prezidentin daimi işi nə olacaq, bilinmir. Prezidentin tapşırıqlarını yerinə yetirəcək. Özə vitse prezidentlərində sayı məhdud deyil, qeyri-müəyyən. Yəni, istədiyi qədər vitse prezident təyin edəcək. Hərəsində də bir tapşırıq. Yəni, nədən doğdu bu ehtiyac? Nə gərək var buna? Yenə də bəlkə ilə güvənirik. Niyə bu şəkildə çıxsınlar, desinlər? Mənim bəzi gümanlarım var, amma bunun açığı... Gümanlarınızı soruşacaqam, Erkin bəy. Yox, mən əslində gümanlarımı Facebookda da yazmışdım, amma yəni gümanım hər nədirsə, onun heç bir mənası yox. Mənanı ancaq prezident özü çıxıb deyə bilər ki, izah olaraq. Çünki təkrar edəm, yalnız prezident izah edə bilər bunu. Başqaları hamısı ancaq şərhlə məşğul. Çıxsın desin ki, bax, 5 il idi bugünə qədər. Niyə indi 7 ilə ehtiyac var? Deyirlər ki, məsələn, başqa ölkələrdə, Fransanı hər nədən örnək çəkildi. Fransada prezidentin səlahiyyət müddəti 7 il olanda... Bir dəfə seçim var idi. Bizdə 5 il yazdılar konstitusiya. İndi fransızlar o 7 ilə indirdilər 5 ilə. Bizdə 5-dən 7-yə artırmaq istəyir. Nə üçün? Hələ Fransada bir istinad deyildi. Bəzi ölkələrin prezidentləri 7 illikdir, tamam, amma orada parlament respublikasıdır. Orada prezident siyasata qarışmır, heç bir icra funksiyası da yoxdur, ancaq dövlət başçısıdır. Yəni, məlumatsız bir cəmiyyətə tamamilə yararsız bir şərhlər verilir. İnsanları faktik olaraq əsas məsələdən yayındırırlar. Və mən hətta deyərdim, aldadırlar. Ona görə açığı, mən bu işi təməldən doğru saymıram. Yenə bəlkələrə güvənərək söyləmək istəyirəm, Erkin bəy, bəlkə prezidenti hazır ki, quruluş qanı etmir. Dövlət quruluşundan gedir söhbət. Bəlkə prezidentin qarşısında hazır ki, quruluş hansısa maniyələr yaradır. O, öz işlərini görmək üçün və yaxud da ki, islahatlar aparmaq üçün. Bu da versiyalardan biridir. Və o quruluşu dəyişərək islahatlara getmək istəyir. Bununla bağlı fikirləriniz nədir? Yox, təbii ki, bu bekarçılıqdan eləmirlər bunu. Aydın məsələdir ki, vəziyyət çətin. Pul sürətlə qurtarır. Ölkə, siyasi elita əvvəlki kimi möhkəm deyil. Özünü əvvəlki kimi güvənilir, hesab etmir. Beynəlxalq baskılar, baskı bir tək tənqidləridir. Ümumiyyətlə, şərtlər sərtləşir. Ona görə hakimiyyəti əldən verməmək üçün və eyni zamanda ölkədəki vəziyyəti nəzarət etmək üçün daha çevik olmaq gərəkir. İndi bunlar onu bu formada görürlər. Niyə məhz bu formada gördüklərinin izahını özləri verməlidirlər. Mən təkrarlayıram, mənim ağlıma ən xoş senarilər gələ bilər. Amma mən buradan məsuliyyət istəyib, buradan sizi proqramınızdan insanlara heç bir güman və yaxud ümid vermək istəmirəm. Mən istəyirəm ki, prezident özü bunu izah eləsin. Bir siyasiyyətçi olaraq sizin proqnozlarınız nədən ibarətdir? Versiyalarınız nədən ibarətdir, Erkin bəy? Bunlar nəyə görə edilir? Bunun əslində hökumətlə xalq arasında münasibətlərlə heç bir əlaqəsi yox. Siyasi elitanın özündəki vəziyyətlə bağlıdır, maliyyə vəziyyətlə bağlıdır, bir də beynəlxalq vəziyyətlə bağlıdır. Oradan doğur. Bu dəyişiklik o problemləri həll edəcəkmi, çözəcəkmi hansısa bir formada? Biraz ola bilsin, yumşaldacaq, biraz ola bilsin, uzadacaq, amma buna sistem dəyişikliyi demirlər. Bu sadəcə daxili, elitanın daxilindəki riskləri
azaltmaq məqsədi ilə gedilir. Amma bir riski azaldırsan, yeni risk yaradırsan. Yəni təhlükələr bununla savuşmayacaq. Sistem daha belə deyək də şaxəli və daha mürəkkəb olacaq. Onu idarə etmək indikindən daha çətin olacaq. Bir müddət sonra ən azından. Yeni səlahiyyətlər, yeni postlar, yeni fiqurlar yaranacaq. Yeni gərginliklər. Ona görə əslində mən şəxsən bunu yaxşı hiss edirəm. Çünki ölkə mənasızlaşır da artıq. Yəni, buna heç durğunluq da deməzdən. Mən artıq başqa bir söz tapa bilmərəm. İndi nəsə baş verməyə başlayır. Yəni, yuxarıda. Daşlar oynadılır, gedişlər edilir. Yəni, yeni bir proses yuxarıdan başlayır. Bunun özünü müsbət hal hesab edirəm. Amma mən təkrar edirəm, mənim ümumi münasibətim çox mənfidir. Çünki bu işi belə görməzlər. Elitanın daxilindəki risklər dedikdə, bəlkə bu fikri bir qədər açıqlayasınız. Yəni, tam anlaşılan olsun insanlar üçün. Nə deməyə çalışırsınız? Bu elitanın demək, gücü iki əsas məsələ. Biri maliyyə, təbii ki. Çünki bu uzun illər ərzində, 10 illərin artıq çox baxalı neft dövrü oldu. Ölkəyə müftə pullar gəldi. O müftə pulların hesabına ölkədə saxta və müftə təcrübələr və gözləntilər yarandı. Çünki biz toplum olaraq o pulu qazanmadıq. Eyni zamanda o pullar da hökumətə bir sıra fürsətlər açdı. Cəmiyyəti susturdular, vətəndaş cəmiyyətini, medianı, yeni iş yerləri açdılar. İqtisad inkişaf üçün yararsız, amma hökumətin ayaqda qalması üçün faydalı, əsasən inzibati qurumlarda bir-birini təkrarlayan, bir-birini əvəzləyən, bir-birinə nəzarət edən qurumlar vardı çox. Və bunun hesabına təbii ki, bəlli bir sosial kontrakt, bir toplum sözləşməsi vardı. Yəni, hər kəs bu neft pulundan nəsə ala bilirdi cəmiyyətdə. Bu təbii ki, güc mənbələrindən biridir. Başqa bir güc mənbəyə ortaq suçdur. Yəni, bu hökumət, bu siyasi elitə birlikdə bir sıra haqsızlıqlar ediblər, bir sıra qanunsuzluqlar ediblər. Seçkilərin saxtalaşdırılmasından tutmuş, mülkiyyət toxunulmasından və digər insan haqlarının pozulmasına qədər. Və bunu bir adam eləmir. Yəni, bunu elitə birlikdə hamısı ortaq suç deyirlər, deyilər, common sin identity. O da var, təbii ki, onları çox möhkəm tuturdu bir yerdə. İndi bir də təbii ki, prezidentin özünə xaricdən dəstək. Bu da bir əlavə. Amma onların da hamısının xeyli hissəsi pula bağlı bir şey. İndi o pul azaldıqca hiss olunur ki, artıq əvvəlki ortaq suç kimliyi də zəifləməyə başlayır. Çünki hər kəs özünü qırağa çəkmək istəyir ki, indiyə qədər yaxşı konvertdə maaş almaqdan tutmuş əlavə qeyri-qanuni fürsətlər, o cümlə vəzifədə olan biznes açmaq, biznes işlətmək kimi fürsətlər də qapanmağa başlayır və yaxud o vəzifələr onları qorumağa çalışmağa başlayır və özünü qırağa çəkir, mənlik deyil, öz üzvlərsiz. Hər halda bunu səmimi istəyənlər var, hər kəsin işi deyil təbii ki, bu sistemdən rahat çıxıb getmək. Ona görə loyallıq zəifləyir. Sədaqət problemi formalaşır, ortaya çıxır elitanın içində. Artıq pulla onu həll etmək olmur. Üstəlik, xaricdən gələn, ard-arda gələn bu sistem üçün mənfi mesajlar içərdə vəziyyətində heç də yaxşı olmadığını göstərir. Borc lazımdır, pul lazımdır, borc istəyirlər, borc verənlər də şərt qoyur. Yəni, konkret anladığım qədər hakimiyyət daxilində xeyli problemlər var və siz bunu, bütün bunların nəticəsi kimi... Biz bunu həmişə deyirik, sistem problemidir. Yəni, bu bir adamın işi deyil, beş adamın işi deyil, laf hətta siyasi elitanın hamısını dəyiş adamlar olaraq, yeni adamlara qoy, sistemi dəyişməsən eyni şey olacaq, bəlkə də daha pis olacaq. O görə sistemi, indiyə qədər olan sistemi dəyişmək haqqında düşünmürdüm.
Çünki pul çox idi. İndi pul sürətlə azalır. Sadə problemlər və onlardan doğan sosial problemlər artır. Onların da siyasiləşməsi ancaq zaman məsələsidir. Ona görə onlar bacardığı qədər ən azından vaxtı uzatmağa çalışırlar və bəzi riskləri öz əllərində azaltmağa çalışırlar və bunu təkrar edirəm, bu şəkildə görməyə girişiblər. İndi, və siz də bütün bunlara qarşısınız və bunun referendumun, bu dəyişikliyin, olacaq dəyişikliyə qarşısınız real hərəkatı olaraq. Bəli. Bunu göstərmək üçün hansı addımlar atacaqsınız? Qanunun mənasız da olsa, amma tələbləri var. Təşəbbüs qrupunu yaratmağın yolları var. İndi onlarla məşğuluq. Dün sənədləşmə işini bitirəndən sonra MSK-ya təqdim edəcəyik. İndi görək sonraki nə olacaq? Yəni, qeydiyyatdan keçirəcəklərmə, keçirməcəklərmə? O bizim əlimizdə olan iş deyil. Amma qeydiyyatdan keçsək də, keçməsək də biz bu dəyişikliklərə qarşı olduğumuzu əlimizdə olan fürsətlərdən istifadə edərək cəmiyyətə anlatmağa çalışacaq. Tək mi gedəcəksiniz təşəbbüs qrupu olaraq, real hərəkat olaraq? Biz tək başladıq bu işi. Amma, yəni, belə deyək də, birlikdə iş görmək səyləri və yaxud ortamı da olmadı. Yəni, başqa qurumlarla məsləhətləşməyə və yaxud oturub birlikdə danışmaq kimi bir hazırlıqlarımız olmadı. Biz Respublika Alternativ Təşkilatı olaraq ilk dəfə ilə 2009-cu ildə keçirilmiş referenduma itiraz şəkildə yarandıq. Bəli. Ona görə bu bizim hətta bir mənəvi borcumuzdur. Respublikaçılığı bir dəyər kimi qorumaq və belə referendumların keçirilməsi təcrübəsinə qarşı çıxmaq. Biz özümüzə bunu öhdəlik sayırıq. Hər hansı bir siyasi təşkilat və yaxud siyasi qurum sizə birlikdə iş görmək barəsində və yaxud da ki, bu məsələdə, məhz bu məsələdə əməkdaşlıq etmək barəsində, əlaqəli birlikdə addım atmaq barəsində müraciət etməyib, eləmi? Yox, indi bizə müraciət etmək məsələsi sualın özü qoruşu düzgün deyil. Yəni, Azərbaycan Xalq Cəbhəsi lap öncədən dedi ki, baykot yolunu seçirik. Hər halda mən anladığım bizim belə bir sıxınsiyyətimiz yoxdur onlarla. Musavat Partiyasının komisyonerlərinlə şəxsi görüşlərimiz olub. Ümumiyyə, yəni, belə vəziyyəti dəyərləndirmək, amma qurumlar arası əməkdaşlıq etmək mərhələsinə qədər o söhbətlər heç vaxt çatmıyor. Ümumiyyə, bir məsləhətləşmələr olub. Amma belə ciddi birləşmə ortamı olmayıb. Cəmiyyətdə və mediyada yazılardan belə aydın olur və cəmiyyətdə də belə bir gözlənti var ki, bu prosesdə müxalifət partiyalarının bir yerdə addımlamasını dəstəkləyən insanların sayı çoxluq təşkil edir. Söhbət. Kimdir o insanlar? Mənə çox maraqlıdır. Cəmiyyətdə olan insanlar deyir, Facebookda olan. Bax, biz işləyirik. Seçki ekspertlərinin yəqin ki, yazılarını oxuyursunuz. Ekspertləri boş verin. Hüquqşünasların yazılarını yəqin ki, oxuyursunuz sosial şəbəkələrdə. Buyurun. Biz konkret işlə məşğuluq da. İnsanlarla görüşürük, danışırıq. İndi növbəti mərhələdə imza toplamaq gəlir. Hamı Facebookda like qoyur, dəstəkləyirik, filan. Yoxdur. Heç kim yoxdur ortada. İmza verən, qapını açan, məsələni bilən. Ona görə açıq bu söhbətlər ki var, birləşmirsiniz, filan eləmirsiniz. Ola boş söhbətlər. O ekspertlərin biri gəlsin, imza versin. Konkret işdə, böyük bir işdə deyiləsin. Ekspertlər sizə yardımını təklif edə bilər. Nə yardım ki? Geçib imza yığacaq mənim yerimə. Mən ondan onu ummuram. Amma yəni demək istədiyim onu ki, bu məsələ kökündən yanlışdır və hədəf yanlış göstərilir. Bu referendum, bu şəkil, referendumlar belə keçirilməz. Bu hətta gülməlidir. Yap özü, yap özü. Təşəbbüs qrupu yaradır. Bu gülməlidir. Sən qeydiyyatdan keçmiş partiyasan, özü də iqtidar partiyasısın. Sən partiya olaraq girməlisən bu prosesə. Yaxşı, bizim qeydiyyatımız yoxdur. Tamam, biz vətəndaş qrupu olaraq hələ ki imza toplamalıyıq. Bunu anladım. Bəs niyə qeydiyyatı olan partiyalar imza toplamalıdır? Və yaxud təşəbbüs qrupları yaratmalıdır? Qanun bunu tələb edir, amma çox mənasız tələbdir. Partiyanın efir vaxtı olmalıdır. Partiyanın hər cür fürsəti olmalıdır. Rəsmi qeydiyyatdan keçmiş qanuni qurumdur və onun işi ancaq budur.
siyasi təmsilçilik. Ötən gün Müsavat Partiyasının başqanı Arif Hacılı burada sizin yerinizdə əyləşmişdi və təxminən eyni suallar da ona ünvanlanırdı və o, bu əməkdaşlıqda maraqlı olduğu görünürdü və bir neçə dəfə də sizin təşkilatınızın adını çəkdi ki, dəfələrlə söhbət etmişik, əlaqəli formada bu işdə, referendum məsələsində birgə addımlamağı tövsiyə etmişik, amma hələ ki, bir nəticə olmayıb. Belə baxıram ki, yəni siz də buna qarşı deyilsiniz. Biz heç buna qarşı olmamışıq. Qarşıqı deyim, mən dedim zaten. Bizim elə Müsavat Partiyasından oradakı demək olar ki, dostlarımızla münasibətimiz sıxdı. İndi çox da olmaz, amma dəfələrlə görüşlərimiz, söhbətlərimiz oldu. Yəni, orası doğru. Bununla bağlı. Amma nə mani olur birgə təşəbbüs qrupunun yaradılmasına, birgə imzaları toplanmasına və söhbət getmir. Maneçilikdən söhbət getmir. Sadəcə biz... Yəni, nə narazılıq var? Onu bilməsin. Heç bir narazılıq yoxdur. Mən axı dedim, biz özümüzə mənəvi borc bildik. Çünki realın bütün hekayəsi bu. Respublikaçılıq, anayasa. Biz referendumdan doğduq, ilə çıxar, 2009-da. Ona görə biz açıqı kimsə ilə danışmadan və kimsə ilə gözləmək elan edək ki, biz giririk bu prosesə. Proses nəticəsində hər cür əməkdaşlara hazırıq. Bundan sonra belə? Bundan sonra belə, əlbəttə. Yəni, Müsavat Partiyası və yaxud hər hansı bir təşkilatla bu məsələdə birləşmək və yaxud da birgə addımlamaq ola bilməz. Burada heç bir ciddi problem görmürüm. Görmürsünüz. Sadəcə deyiləm, elə işlər var ki, onlar nəticəsini düşünmədən görülməlidir. Məsələn, çox adam deyir ki, siz yığa biləcəksiniz 40 min imzamı. Deyirəm, bilmirəm. Sual verəcəkdim, bəli. Bilmirəm. Amma mən deyirəm ki, yığmalıyıq. Yığa biləcəkmi? O, biraz başqa söhbət. O, fakt məsələsi. Çünki mən deyirəm ki, çox sönük bir ortam var. Cəmatın xəbəri yox. Bəli. Referendum. Amma nəticəsini düşünmədən prosesə girirsən ki, mənəvi borc olar. Biz bunu eləməliyik. Çünki, təkrar edirəm, ölkədə vəziyyət budur. Bir də ki, heç kəs ümumiyyətcə heç bir iş görməsə, onda ölkə tamamilə süst bir hala gələcək. Ona görə, əslində biz özümüzü, məsələn, çox da böyük bir iş gördüyümüz... Yığa bilməsəz necə olacaq, hər kimi? Təşəbbüsünüz də yarımçıq qalacaq, gördüyünüz işlərdir. Ona görə dedim də, biz istənilən halda MSK-nın o mənasız bir qanunlar çərçivəsində də olmasa, daha geniş sosial şəbəkələr, qapı-qapı gəzmək və s. kimi fürsətlərdən yararlanacaq. Yəni, biz təşviqatımızı aparacaq. Bizim onsuz da hələ referendum ideyası olmadan 1 milyon adam aksiyamız olmalıydı, 100 min flyerlərimiz olmalıydı. Qanunsuz olaraq polis onları götürdü filan. Buna bağlı verilişimiz də olub. Bəli, bəli. Ona ki, biz o işi görəcəyik. İndi bir araya referendum gildi. Realın hekayəsini əlavə, bir də referendum haqqında danışacaq. Ona görə bu bir-birinə mani olan bir şeydir. Yəni, bu rəsmi formallıq şəkilində mi olacaq, yaxud qeyri-rəsmi bir formal şəkildə olacaq, qeyri-rəsmi bir şəkildə olacaq. Onu dəqiq deyə bilmərəm. Amma biz hələ ki, qanunun o mənasız də olsa çərçivələri içində o kağız kül işlərini görürük. Valla, çox gülməli. Nəysə, danışılası deyil. Bu, o... Bu barədə bir qədər hüquqşünaslarla söhbət etmişik. Sovet vaxtı olur deyə, o fəhlə kəndli toplantılarında çıxıb partiyanın qurultayını müzakirə edirlər. Əzizlərim, bu... Çünki sovet kafasıdır. Bu qanunu yazanlar, bu təcrübəni yaradanlar elə sovet adamlarıdır. Problem də budur. Və bu qanun gerçəkdən tək iştirakçılığı və müzakirəyi yaratmaq üçün deyil. Əksinə, onu əngəlləmək üçün yazılır. Maraqlı məsələlərdən biri də budur ki, bizim əlimiz ona çatmır. İlqar Məmmədovdan gedir söhbət. Real təşkilatının həbsdə olan sədri siyasi məhbus. İlqar Məmmədovun bu məsələlərə referendumla bağlı nə fikirləşir, hər hansı bir mesaj göndərirmişsə və siz onun dediklərinə uyğun proqram, yəni bundan sonraki addımlarınızı müəyyənləşdirirsiniz, yoxsa hələ ki, bir mesajı yoxdur bununla bağlı. İlqar Məmmədovdan bizim birbaşa ünsiyyətimiz yoxdur. Bunun özü bir biabırçı, qanunsuz bir haldır. Biz onu axıncı dəfə o şəkildəki məhkəmədə gördüyümüz. Apeliyasiya məhkəməsində. O da belə, şəhənin arxasında heç nə. Yəni, biz onun yanına keçib, onunla görüşüb danışa bilmək. Ancaq
onun həyat yoldaşı, bir də vəkil. Amma onlar da, biz onlar da bu siyasi mesajlarını yükləmək istəmir. İndi həyat yoldaşı da gedəcək şəxsi, özəl söhbətlərdir. Həm də ki, orada tamam başqa bir emosional ortamdır. Niyə biz ondan vasitəsilə siyasi mesaj göndərək? Vəkildir, gedir sırf hüquqi məsələlərlə. İndi Avropa Məhkəməsi, Ali Məhkəmə qarşıdan gələcək. Bəli, bəli. Onun özü rutin işdir. Bir-bir orada otururlar, müzakirə edirlər. Ona görə bizim İlqar Məmmədovdan birbaşa siyasi ünsiyyətimiz olmaması işi təbii ki, çətinləşdir. Amma indi hərdən olur belə dolayı yollarla xəbər telefon, ala bilirik. Telefon və yaxud da necə? Telefon ancaq ailə üzvlərinə hərdən olur, amma bir də ki, elə şeyləri telefonla danışmaq da bəli. Çox bir yersizdir. Amma olanda olur. Hələ ki, referendumdan bağlı İlqar Məmmədov bizə heç bir konkret mesaj göndərməyib. İmkanımız olmayıb sadəcə. Yeri gəlmişsən İlqar Məmmədovdan söz düşmüşkən, İlqar Məmmədovla bağlı bir kampaniya, 1 milyon adam və İlqar Məmmədov azadlıq kampaniyası keçirilirdi və o proses, qanun nəşriyyatında baş verən proseslərdən sonra bir qədər sönməyə başladı. İlqar Məmmədov indi artıq bir qədər, bəlkə də xətrinizə deyər bilər bu söz, unudulmuş kimidir. Niyə heç bir kampaniya ardınca parılmır? Ardınca İlqar Məmmədovu tanıyan yoxdur da deyəcəksən. Yox, onu deməyəcəyim. Yəni, artıq adiləşmiş kimidir onun həbsdə olması. Adiləşib yəni, bu baxımdan... 3 il yarım da adam oturur. Və bunu, onun azadlığa çıxması üçün də... Fransada bir terror aktına görə hamı kökülüşdü ora, ikinci terror aktından söz gedən olmadı. Qazetdə xəbər. Bu işlər adiləşir və problem də bundadır. Yəni, onun azadlığa çıxması üçün işlərin aparılmamasından gedir. Hücuma hazırlaşırıq, biz həbsxananı hacibibs hücum edirik. Bunu mu demək istəyirsiniz? Nə demək daxil? Gərəkən işlərin hamısını eləyirik. 1 milyon adam, bu əsas iş bu əslində. Referendum mənasız bir işdir, girdi ortaya. Biz ona hazırlaşırıq. Sadəcə o gündə referendum, eyni zamanda referendum hekayəsində danışacaq. O iş görüləcək. Referendum mənfi nəticələnsə də ölkədə durum dəyişməyəcək. Çünki Konstitusiyaya əlavə edilmiş 2009-cu ildəki dəyişikliklərdən sonra buna da hansı ki siz qarşı çıxmışsınız. Ölkədə vəziyyət olduğu kimi qalacaq. Dəyişilsə də siz bunu mənfi qiymətləndirirsiniz. Əgər belə qalacaqsa və mənfiyə doğru gedəcəksə, bunun üçün mübarizə aparmağa dəyərmi? Mütləq dəyər. Əlbəttə dəyər. Niyə belə hesab edirsiniz? Bilmirəm. Sadəcə bilirəm ki, dəyər. Hiss edirəm. Gərəklidir, lazımdır. Və bir də ki, təvəzzükar cavabım yoxdur. Ona görə cavab vermək istəyirəm. Təşəkkürüm bildirəm, Erkin bəy. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün qonağımız Real Hərəkatının İdarə Heyətinin üzvü Erkin Qədirli idi. Biz referendum və referendum öncəsi Real Hərəkatının gördüyü işlər, görəcəyə daha doğrusu işlər barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın. Sağ olun.